Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Toyda baş verən hadisə insanların diqqətini çəkib. Milli AS xəbər verir ki, sosial şəbəkələrdə el məclisində içərək özünü itirən şəxsin videosu yayılıb. Bunu görən oğulun atasını döymə kadrları görüntülərdə əks olunub. Onun bu hərəkətinə reaksiya isə birmənalı olmayıb.